Azərbaycan-Özbəkistan investisiya şirkətinin yaradılması haqqında saziş təsdiq edilib. Pravda az xəbər verir ki, bu barədə prezident İlham Əliyev sərəncam imzalayıb. Sərəncam əsasən 2023-cü il iyulun 18-də Şuşa şəhərində imzalanmış. Azərbaycan Respublikasının İqtisadiyyat Nazirliyi və Özbəkistan Respublikasının Yenidənqurma və İnkişaf Fondu arasında Özbəkistan Respublikasının ərazisində məhdud məsuliyyətli cəmiyyət formasında Azərbaycan Özbəkistan investisiya şirkətinin yaradılması haqqında saziş təsdiq edildi. Sərəncam imzalandığı gündən qüvvəyə minir.